Salam əziz tələbələr. Bugünkü dərsimi Taylor sırasına həsr edirəm. Taylor sırası görə nədir, necə alınır? Taylor sırası. Taylor sırasında hər hansı bir çox ədədin izahından başlayaq. Məsələn, birinci şərt olaraq F-i qısıb bərabərdir A götürək və A olsun. Deməli, bu zaman A bərabərdir F 0. Yəni, X-ə 0 verdikdə A qiymətini alarıq. Yəni, F-i çox ədisi nədir çox ədli olur olsun, ona X-inə 0 verdikdə A çox ədisini alarıq. Və deməli, buradan hansı şərt alınar? F-i bərabərdir F0 alınar. İndi keçək ikinci şərtə. İkinci şərtimizdə fx-ı bərabərdir A üstə gələk bx olsun. Bu zaman deməli A bərabərdir f0-a və buradan birinci tərtib törəmə alsaq, f-x bərabərdir b olar. Və buradan da f-0-da b qiymətini alar. Və bu iki fikri birləşdirsək, deməli, nə alarıq? f-x bərabərdir, deməli, f-0 üstə gələk, F-ştirik, 0, vuraq, x. İndi keçək üçüncü vəziyyətə. Üçüncü vəziyyətdə fx bərabərdir. A üstə gələk, bx üstə gələk, s, x kvadratı olsun. Və A yenə bərabərdir f0-a. Və birinci tərtib törəmə f-ştirik x bərabərdir b üstə gələk 2 s x və burada da b bərabərdir f-ştirik 0 olsun. Və deməli f ikinci tərtib törəmə isə f-ştirik x bərabərdir 2 s olar. Və bu məlumata görə də s bərabərdir f 2-0 bölək 2 və bunları da birləşdirib bir fikir desək, deməli, nə olacaq? Deməli, f x bərabərdir f 0 üstə gələk f 0 buraq x üstə gələk f 0 bölək 2 vuraq x kvadratı. Və buradan da görünür ki, deməli ki, burada hər hansı bir nizam var. Və bu nizamı daha da dəqiq tapmaq üçün 4-cü mərhələyə də keçid eləyək. Fx bərabərdir. A üstə gələk, bx üstə gələk, sx kvadratı üstə gələk, dx kubu. Və buradan da deməli, F0 bərabərdir A'ya. Birinci tərtib törəməsini tapsaq, F-x bərabərdir. B üstə gələk, deməli, 2SX üstə gələk, 3DX kvadratı. Və buradan da F-B'ni nə alarıq? F-x 0. Və deməli, indi ikinci tərtib törəməsini tapsaq, ikinci tərtib törəmə bərabərdir 2S üstə gələk 6D X və buradan da F-çişdirik 0 bərabərdir nə alarıq? 2S alarıq. Və nəhayət F-3-çişdirik X bərabərdir 6D alarıq və buradan da
Nəhayət nə alırıq? 6D bərabərdir. F 3-x. Üzr istəyirəm, 0. İndi bunlardan da hansı fikrə gələrik? Deməli, nə aldıq? F x bərabərdir. F 0. Üstə gələk. Deməli, üstə gələk. F iştirik 0 vuraq x. Üstə gələk. F iştirik x. 2 iştirik x bölək 2 vuraq x kvadratı. Üstə gələk. F 3 iştirik x bölək 6 vuraq x kubu. Və bu belə bir vəziyyətdir ki, əgər deməli f(x) hər hansı bir çoxəddidirsə, əgər f(x) hər hansı bir çoxəddidirsə, onda burada ümumi mənanı belə tuta bilərik ki, f(x) bərabərdir cəm işarəsi deməli n bərabərdir 0-dan sonsuzluğa kimi deməli f n-ci tərtib törəmə 0 bölək n faktorial vurar x üstü n. Bunu da açıqlamasını tam açıq olaraq yazsaq, f 0 üstə gələk f iştirik 0 bölək 1 faktorial vurar x üstə gələk f 2 iştirik x 0 bölək 2 faktorial vuraq x kvadratı üstə gələk f 3 iştirik 0 bölək 3 faktorial vuraq x kubu üstə gələk və s. üstə gələk f n 0 bölək n faktorial vuraq x üstü n üstə gələk və s. Bəzən bu bərabərliklər çoxədli olmayan funksiyalarda olur. Məsələn, sinus x, kosinus x, tangens x və s. Amma bəzi funksiyaları Taylor sırasına ayırmaq mümkün də deyil. Bəzən sonsuza qədər törəməsi olan bir f(x) funksiyası üçün mən buranı silim. Aha. Bəzən sonsuza qədər törəməsi olan bir f(x) funksiyası üçün f(x) bərabərdir həmin bayaqki yazdığımız bərabərliyin cəm şəkli. Yəni cəm işarəsi deməli n bərabərdir 0-dan sonsuzluğa kimi f üstü n, yəni n-ci tərtib bölmə 0 bölək n faktorial vuraq deməli x üstü n. Və burada əgər bu çox ədli deyilsə, onda bunun qalıq həddi var. Bu funksiyaya onda t funksiyası kimi baxsaq, bu funksiya t funksiyası kimi baxsaq və hər hansı f(x) funksiyasını nətər göstərə bilərik? F(x) çıxar t(x) və qalıq həddiyə bir hədd qalar. Taylor sırasının qalıq həddi R, N, X kimi işarə olunur. Deməli, f(x) funksiyası n dərəcəli çoxadlı olmadıqda isə, deməli, f(x) çıxar t(x) bərabərdir, bərabərliyi fərqlidir və ümumiyyətlə sıfırdan fərqli olur. Bu fərqi R'in x ilə işarə edək. R'in x funksiyasına isə Taylor sırasının qalıq həddi deyilir və bu düsturla tapılır qalıq həddin düsturu. R'in x bərabərdir. Deməli, x üstü n plus 1 bölək n plus 1 faktorial deməli, vuraq fi x. İndi bununla bağlı bir nümunəyə baxaq. Buranı silirəm artıq. Aha,
Bununla bağlı bir nümunəyə baxaq məsələn. Fərz edək ki, bizə f-i qız bərabərdir 1 bölək 1 çıxaq x funksiyası verilmişdir. Və biz burada Taylor sırasına ayırmağa çalışaq. Əvvəlcə birinci tərtib törəməsini taparıq. Birinci tərtib törəməsini taparkən, deməli 1 bölək 1 çıxaq x-in birinci tərtib törəməsi bərabərdir. Mənfi 1 bölək 1 çıxaq x-in kvadratı vuraq 1 çıxaq x-in törəməsi. O da bərabərdir. Nə olacaqdı? 1 bölək 1 çıxaq deməli x-in mörtəzə kvadratı. Və burada deməli f-ştirix 0-ı tapsaq, f-ştirix 0-ı tapsaq nə olacaqdı? 1-ə bərabər olacaq. Burada isə f-0-ı tapsaq, bu da 1-ə bərabər olacaq. Keçək indi f2-x-i tapmağa. Təbii ki, bunun yenə törəməsini taparıq. 1 bölək 1 çıxaq x-in kvadratının törəməsi bərabərdir. Deməli, mənfi 1 bölək 1 çıxaq x üstü 4 vuraq, deməli, 1 çıxaq x kvadratının törəməsi. O da bərabərdir. Deməli, mənfi 2 vuraq, deməli 1 çıxaq x vuraq, deməli 1 çıxaq x-in törəməsi. O da bölək, deməli 1 çıxaq x üstü 4. O da bərabərdir, nə olacaq? 2 bölək, deməli 1 çıxaq x üstü 3. İndi burada da f 2-0 bərabərdir. 2 qiymətini alacaq. İndi keçək f 3-cü tərtib törəmə tapmağa. İndi bu tərtibli törəməni də tapmaq üçün yenidən deməli 2 bölək 1 çıxaq x kubunun törəməsi bərabərdir. Burada nə olacaqdı? Mənfi 2 vuraq, deməli 1 çıxaq x-in kubunun törəməsi bölək, deməli 1 çıxaq x üstü 6. O da bərabərdir. 6 bölək, 3 dəfə 2-nin 6. 1 çıxaq x üstü 4 və buradan da f 3-cü tərtib törəmə 0-ı tapsaq, burada nə olacaq? 6 olacaq qiymət. Nəhayət 4-cü tərtibli törəməni tapsaq, f-x bərabərdir. Deməli, 6 bölək 1 çıxaq x-in kubu, üstü 4-ün törəməsi bərabərdir. Nə olacaqlar burada da? Mənfi 6 vuraq. Deməli, 1 çıxaq x üstü 4 törəməsi bölək 1 çıxaq x üstü 8. O da nəyə bərabər olacaq? 4 keçəcək qarşıya, mənfi gələcək oradan. Kubda qısa gedəcək, olacaq 24 bölək 1 çıxaq x üstü 5. Və burada da f 4-cü tərtibli törəmənin 0 qiyməti bərabərdir 24 olacaq. Və nəhayət prosesi bu qayda ilə belə davam etdirsək, nə alarım? F x bərabərdir f 0 üstə gələk f ştirix 0 bölək 1 faktorial buraq x üstə gələk f 2 ştirix 0 bölək 2 faktorial buraq x kvadratı üstə gələk deməli f 3-cü tərtibli törəmə 0 bölək 3 faktorial vuraq x kubu üstə gələk deməli f 4-cü tərtibli törəmə 0 bölək 4 faktorial vuraq x üstü 4 üstə gələk nədir üstə gələk və s. o da bərabərdir. İndi bunların qiymətlərini gətirib yazsa, məsələn, F0-ı 1 aldıq da, 1-i gətirib yazarıq, F-ştirixi 1 aldıq, 1-i də 1 faktorial, yəni 1-ə böləndə 1 edir, oradan da qalır 2-ız. Üstə gələk,
F çiftleri 2 aldık. İçini de 2 faktöriyle, yani 2'ye bölündə eləyəcək 1. Yenə qalacaq x kvadratı. Üstə gələk. F çiftleri tapdıq 6. 6-nı bölsək 3 faktöriyalarını. 3 faktöriyal da 6 demək. 6-nı 6'ya bölsək 1 qalacaq. Bu da eləyəcək x kubu. Üstə gələk. Və 24 almışıq. 24-də 4 faktöriyalarını 24-də bölsək ya da 1 eləyəcək. O da olacaq x 4. Bu proses bu qaydanın belə davam edəcək. Burada iki vəziyyət var. X böyükdür 1 və ya X kiçikdir 1 olduqda müəyyən olunmuyor. Yəni bu cəmin mənası yoxdur. Mənası yoxdur. Yəni bir növ dağılır da deyə bilərik. Cəm dağılır. Dağılır. Ancaq mənfi 1-dən böyük, 1-dən kiçik olduqda isə, yəni bu arada yerləşdikdə isə, o zaman bu cəm yığılır. 1 çıxar x bərabərdir 1 üstə gələk, x üstə gələk, x kvadratı üstə gələk, x kubu üstə gələk, x üstü 4 üstə gələk və s. Və 1 bölək x, 1 bölək 1 çıxar x, deməli funksiyası, funksiyası, deməli mənfi 1, 1 aralığında, aralığında analitikdir. Analitikdir. İndi sinus x'e məsələn Taylor sırasını yazsaq, sinus x funksiyasının Taylor sırasını yazsaq, x çıxar, x kubu, x kubu bölək 3 faktoriyal, üstə gələk, x üstü 5, bölək 5 faktoriyal, çıxar, x üstü 7, bölək 7 faktoriyal, üstə gələk, və s. üstə gələk, mənfi 1 üstü n vuraq, x üstü 2n plus 1, məxrəzdə də n faktoriyal. Və üstə gələk və s. Bu və s. dediyimiz qalıq həddlərdir artıq. Kosinus x-in Taylor sırasını ayırmağa çalışsaq, 1 çıxaq, x kvadratı bölək 2 faktorial, üstə gələk, x üstü 4 bölək 4 faktorial, çıxaq, x üstü 6 bölək 6 faktorial, üstə gələk və s. Bu da bu formada gedəcək. Y üstü x'in deməli Taylor sırasına ayırmağa çalışsaq, 1 üstə gələk, x bölək 1 faktorial, üstə gələk, x kvadratı bölək 2 faktorial, üstə gələk və s. üstə gələk, x üstü n bölək n faktorial. O da üstə gələk və s. Və bu əsas cəmləri də yadınıza saxlamaq məqsədə uyğundur. Bunların da ispatını özünüz də eləyə bilərsiniz. Yəni göstərə bilərsiniz ki, həqiqətən bu cəmlərə bərabərdir. Mən sizə bir dənə tapşırıq verim və bu tapşırığı yerinə yetirin. Yəni ispatla bağlıdır. Deməli, ispatla bağlı belə bir tapşırıq verirəm. Y üstü i, deməli, i qız bərabərdir. Kosinus x, üstə gələk, i vuraq, sinus x. Və buradan alınan nəticə də var. Y üstü i vuraq, pi, üstə gələk, 1, bərabərdir 0. Hər iki eyniliyi ispat etməniz xahiş olunur. Diqqətinizə görə təşəkkür edirəm.